Mən şəxsən özüm olaraq sol gənclər qrupu olaraq, sol gənclər, tələbələr və digərləri, sol düşüncəli olan insanlar qərar vermişik ki, bu seçkidə iştirak etməliyik və insanların inamını bərpa etməliyik. Çünki insanların qərar vermə prosesində, dövlətdə qərar vermə prosesində iştirakı vacibdir. Bu, çünki demokratiyanın əsas bənlərindən biridir. Və təəssüflər olsun, iştirak etmir. Və biz solçu olaraq biz istəyirik bunu bərpa etmək və ən az insanlara göstərmək ki, onların seçici aktivliyi, onların seçkilərdə iştirakı nə isə dəyişdirə bilər. Bizim əsas missiyalarımızdan birisi də bir daha qeyd edim. Ondan ibarətdir ki, bax, biz dost kimi birləşmişik və hesab edirik ki, bundan sonra da, yəni bu prosesin sonunda da dost kimi ayrılacaq. Və bununla da Azərbaycan siyasətində onu göstərmək istəyirik ki, Azərbaycan siyasətində konsensus və kompromis mümkündür. Yəni biz Azərbaycan siyasətinə kompromis və konsensus kimi siyasi mədəniyyəti gətirmək istəyirik. Dini, irqi, etnik və s. ayrı seçkimi təbul etməmək, hakimiyyətlə sözləşmə vasitəsilə mandat əldə etməmək, seçki dönəmində qanun pozuntuları göz yummamaq və saxta seçkilərin nəticələrini tanımamaq. Hərəkət seçki bloku bu öhdələri üzərinə götürməyə hazır olan və bizimlə eyni dəyərləri bölüşən namizədlər üçün öz qapısını açıq saxlayır. Son olaraq, vətəndaşları seçki prosesində könüllü, müşahidəçi və ən əsası seçki kimi aktiv iştirak etməyə çağırır. Yalnız kütləvi siyasi iştirak Azərbaycanda fundamental dəyişiklikləri prosesini başlada bilər. Azərbaycanda bir xeyli siyasi fəal var, bir xeyli seçkilərə namizəd olan şəxslər var və dediyimiz kimi bizim qapılarımız bu şəxslər hərəkət seçki blokunda təmsil olunmaq istəsələr, bizim qapılarımız onlara açıqdır və biz bu məsələləri işçi qaydada müzakirə edib qərar verə bilərik. Hansı əmələrə baxaq?